Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Müğənni Manaf Ağayev və dostu Sənan Hüseynov müvafiq icazələri olmadan işğaldan azad edilmiş ərazilərə səfər etdiklərinə görə cəzalandırılıblar. Bu barədə Yeni Sabah Nöqtəaza Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Acıyev məlumat verib. Daxili İşlər Nazirliyinin rəsmisinin sözlərinə görə onlar barəsində protokollar tərtib edilib. Protokollar məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Manaf Ağayev və Sənan Hüseynov hər biri 15 sutka həbs olunub. Ukrayna hakimiyyəti bugün dövlətə qarşı geniş miqyaslı əməliyyat təhlükəsi görmür, lakin Rusiyanın təxribatlarını qeydə alır. Axar.az xəbər verir ki, bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının rəhbəri Aleksey Danilov deyib. Söhbət dövlətimizlə bağlı geniş miqyaslı əməliyyatdan gedirsə, bunu görmürük. Bugün biz Rusiya Federasiyasının təxribatlarını görürük. Məqsəd ondan ibarətdir ki, etməyi planlaşdırdığımız hər hansı işə görə bizə qarşı yönələn ittihamlara cavab verə bilək, Danilov qeyd edib. Cümşüd Nuriyev, Mehdiyev Azərbaycan mediasını, mədəniyyətini, elmini, siyasətini məhv edib. Milli Məclis, dövlət orqanları onun adamlarından təmizlənməlidir. Böyük biznes strukturları əlindən alınmalıdır. Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyev, Azərbaycan Milli Elmlər Akademiyası prezidenti vəzifəsindən də istifa verməsinə baxmayaraq, dövləti və hakimiyyəti şantaj edən məqaləsi açıqlamaları ilə gündəmin əsas mövzusu olaraq qalır. Mehdiyev və şəbəkəsi mövqeylərinin itirilməsi ilə barışmaq istəmir. Gücünü qorumaq üçün əlindən gələni edir. Azpolitika.info bu mövzunu politoloq Cümşüd Nuriyevlə müzakirə edib. Cümşüd bəy, Ramiz Mehdiyev istifa verdiyini və bundan sonra evində oturub kitablar yazmaqla məşğul olacağını bildirib. Lakin çoxları Mehdiyevin ənənəvi fəaliyyətini davam etdirəcəyini, intriqalardan əl çəkməyəcəyini ehtimal edir. Mən Mehdiyev hələ vəzifədə olarkən fikirlərimi demişəm. Hazırda görünən odur ki, bu şəxs vəzifədən getmək istəmir. Əvvəl elan edir ki, istifa verəcək, sonra deyir ki, ölkə prezidentinə müraciət edəcək və bundan sonra istifası reallaşacaq. Deyir ki, prezidentə müraciət edəcək və o, hansı qərarı verəcəksə, ona uyğun addım atacaq. Özünə o qədər yüksək qiymət verir ki, nəticədə bunun daxili egosu aşıb daşır. Azərbaycan cəmiyyəti bütövlükdə bu adamın üzərinə getdi. İnsan bu səviyyəyə düşürsə, özünü tam xərcləyib bitirmiş sayılır. Bilirsinizmi, Mehdiyev bir lənət olub keçib Azərbaycanın boğazına. Adam sovet vaxtı ideologiyaçı idi, hamıdan yaxşı dolanırdı. O, ərəb və fars dillərini bilmədən Nadir Şahdan əsər yazıb. Belə çıxırdı ki, bu adam dırnaq arası dahidir. Orta hesabla gün ərzində yüzlərlə səhifə yazı yazırmış. Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasında ağlına nə gəldisə, onu da etdi. O, Azərbaycan mediasını, mədəniyyətini, elmini, siyasətini məhv edib. Əxlaqımıza elə eybəcər məqamları calaq edib ki, illərlə bundan qurtula bilməyəcəyik. Yaltaqlıq, intriqabazlıq, qeybət, ara qarışdırmaq, dövlət əleyhinə gizli təxribat aparmaq. Bütün bunlar onun Azərbaycana gətirdiyi dırnaqarası dəyərlərdir. Nəhayət, Ramiz Mehdiyev epoxası başa çatırmı? Əlbəttə, sözdə başa çatıb, amma hüquqi baxımdan hələlik lazım sonluq yoxdur. Hər halda onun vəzifədən göndərilməsi prezidentin səlahiyyətindədir. Amma onun vurduğu yaraları, ziyanları təmizləmək vacibdir. Bunun üçün bir sıra addımlar atılmalıdır. Birincisi, Milli Məclisdə onun adamlarından təmizlənməlidir. Danışılanların arasında bəlkə də onun adamları da var idi. Özü tapşırıq vermişdi ki, siz də söyün. Amma mən nə desəm gələcəkdə onu edəcəksiniz. Həmçinin Nazirlər Kabineti onun yerləşdirdiyi adamlardan təmizlənməlidir. Prezident Administrasiyasında da bir neçə şöbə müdürü onun istəyi ilə təyin olunub. Ramiz Mehdiyev Təhlükəsizlik Şurasının üzvüdür. Bu necə ola bilər? O, Təhlükəsizlik Şurasının üzvlüyündən çıxarılmalıdır. Heç olmasa 15-16 rayonda icra başçıları ona yaxın adamlardır. Bu adamlar da getməlidir. Həmçinin Respublika Prokurorluğu, Dövlət Gömrük Komitəsi, Ədliyyə Nazirliyi, Miqrasiya Xidməti, Fövqəladə Hallar Nazirliyi Mehdiyevin adamlarından təmizlənməlidir. Üstəlik, Mehdiyevin böyük biznes strukturları var. BTB Bankı, Mehdiyabadda Şərab Zavodu və s. Bütün biznesi əlindən alınmalıdır. Bu mənada hesab edirəm ki, Mehdiyev epoxası hələ başa çatmayıb. Sadəcə bunun üçün qapı açılıb. İddia edirsiniz ki, Mehdiyevin hələ də müəyyən bir şəbəkəsi var və fəaliyyətini davam etdirir. Bəli, böyük şəbəkəsi var. Milli Məclisdə adam var ki, 30 ildir deputatdır. Sovet vaxtından seçilənlər var ki, indi də parlamentdədirlər. Bunların hamısı Ramiz Mehdiyevin adamlarıdır. Bu dövlətə kömək etmək istəyənləri də onlar ləkələyir, qaralayırlar. Mehdiyevin vicdanına ən azı bir neçə alimin ölümü yazılmalıdır. Nə mənada? Çünki bu adamlar mənəvi terrora məruz qalıblar.
istiqlalçı millət vəkillərində Mürşid Məmmədlinin, Məryəm Həsanovanın, Ədalət Rəhimlinin, Şadman Hüseynin ölümündə bunun mənəvi məsuliyyəti var. Mən hələ başqalarını demirəm. Mehdiyev və Əli Həsanovun yaratdığı dırnaqarası maşın əsil vətənpərvərləri dişdən daraqdan keçirirdi. Azərbaycan ziyalıları niyə yaman gündədir? Çünki əksəriyyəti mənəvi baxımda məhv ediliblər. Ramiz Mehdiyevin şəbəkəsi varmı? Bəli, onun elmimizə, dövlətimizə, xalqımıza nələr etdiyi, hansı ziyanlar vurduğunu danışmağa başlasaq bir neçə saat, bəlkə də günlər lazım olacaq. Bir daha qeyd edirəm ki, bu adam Azərbaycan Milli Elmlər Akademiyasından dərhal getməli, Təhlükəsizlik Şurasının üzvlüyündən çıxarılmalı və ona qarşı cinayət işi açılmalıdır. Mehdiyev uzun müddət Azərbaycanı terora məruz qoyub. Heç ermənilər bizə bu qədər terror etməyib. Azərbaycanda siyasi və mənəvi terrorun dırnaqarası xaç atası Ramiz Mehdiyevdir. Buna baxmayaraq, Mehdiyev özünü mələk kimi göstərmək istəyir. Ramiz Mehdiyev bütün bunları necə həyata keçirə bilib? Nəyə arxayın olub? Aydındır ki, onun arxasında Rusiya durur. Rusiya Kəşfiyyat İdarəsi. Mehdiyevi, Nəcməddin Sadıqovu Rusiya qoruyur. Onların Moskvadan dəstəklənməsi realdır. Bu adamın Rusiyadan başqa hansısa digər ölkələrə səfər etməsi haqda məlumat varmı? Məsələn, o zaman Heydər Əliyev fondunun təşəbbüsü ilə Qarabağ həqiqətlərini dünyaya çatdırmaq və Xocalıya ədalət məsələsini gündəmə gətirmək üçün Azərbaycan Milli Elmlər Akademiyasının İnsan Hüquqları İnstitutunda Rövşən Mustafayevin rəhbərliyi ilə ali heyəti yaradıldı. Biz Moskvaya gedib Diplomatiya Akademiyasında görüşlər keçirir, arxivləri açırdıq. Bu işə maliyyə də buraxılırdı. Nə qədər ki, Mehdiyevin bu işlərdən xəbəri yox idi. Hər şey əla gedirdi. İlə 3-4 kitab işıq üzü görürdü. Sonra Rövşən Mustafayev öldü. Bu işləri görənlər oradan uzaqlaşdırıldı. İnstitutu Aytən Mustafayevaya verdilər. Adam fars dili müəlliməsidir. Özü də deputat olduqdan sonra hüquq elmləri doktoru oldu. Mehdiyev bu xanımın əli ilə həmin institutda Azərbaycan dövləti və milləti üçün iş görmək istəyənləri qovdu. Nə qədər şikayət edilsə də, Aytən xanımın əl qolunu bir o qədər çox açdı. İndi həmin institutun bir qəpiklik fəaliyyəti yoxdur. Adı da müsbət işlərdə çəkilmir. Bu da Mehdiyevin fəaliyyətinin nəticəsidir. Halbuki, institutda kifayət qədər türkçülüyü, dövlətini sevən alimlər toplaşmışdı. Mehdiyev Rusiyanın tapşırığı ilə oranı məhv etdi. Mən də həmin institutun aspirantı olmuşam. Ramiz Mehdiyev 2 ildən çoxdur ki, prezident administrasiyasından gedib, amma orada adamlar qalıb. Yerləşdirdiyi adamların bir çoxu hələ də vəzifədədirlər və xislət baxımından Mehdiyevə oxşayırlar. Bir müddət prezident administrasiyasının dırnaqarası qara mələyi Fatma Abdullazadə ilə birləşdilər və Azərbaycan mədəniyyətini, elmini, əxlaqını kör qoydular. Yaxşı ki, Heydər Əliyev fondu var idi. Mehriban xanım bir çox şeyləri xilas edə bildi. Mehdiyev də mane ola bilmədi. İndi də özünü bağışlamır ki, Mehriban xanım Azərbaycan mədəniyyətini qorudu, amma buna mane ola bilmədi. Nə qədər ki, onun ölkənin müxtəlif qurumlarına yerləşdirdiyi adamlar var, bizim dövlət üçün problemlər yarana bilər. Mehdiyevin prezident administrasiyasından getməsindən bir il ötməmiş Azərbaycan Qarabağı azad etdi. Belə bir adamı Təhlükəsizlik Şurasında saxlamaq doğru deyil, hətta təhlükəlidir. Yaxın günlərdə Xocalı kimi böyük faciənin 30 illiyi tamam olacaq. Bu sözləri Yeni Sabah nöqtəsi açıqlamasında ehtiyatlı olan polkovnik hərbi ekspert Şair Ramaldanov deyib. O bildirib ki, faciənin 30 illiyində sülhməramlılar Xocalı sakinlərinə öz dədə-baba yurdlarını ziyarət etmək üçün şərait yaratmalıdır. Məncə, bu haqlı tələbdir. Biz Rusiyanın da Xocalı faciəsinə münasibətini bilirik. Artıq müharibə qurtarıbsa, Azərbaycan ərazi bütövlüyünü bərpa edibsə, Rusiyanın sülhməramlı qüvvələri heç olmasa hörmət mənasında orada bir büst qoymalıdır ki, bu qəsəbədə 30 il öncə soyqırım olub və nəticədə 613 insan qətlə yetirilib. Bir ildən çox zaman keçib, lakin bunu hələ də etməyiblər. Ehtiyatlı olan polkovnik etiraf edib ki, o bir neçə dəfə bu fikirlə çıxış edib. Sülhməramlı qüvvələr Xocalının 30 illiyində Xocalı sakinlərinin oraya ziyarətini, hətta onların təhlükəsizliyini təmin edə biləcəklərmi və yaxud bunu istəyəcəklərmi? Yaxşı, indiyə qədər torpaqlarımız işğal altındaydı, vəziyyət başqa idi. İndi qələbə çalmışıq, ərazi bütövlüyümüzü bərpa etmişik. Sülhməramlı qüvvələr razılığımızla orada yerləşib. Xocalının gözü yolda olan sakinləri niyə də 30 illiyi orada qeyd etməsinlər? İstərdim ki, bu olsun. İstərdim ki, 30 illikdə Xocalı cəmaatı Xocalıya gedə bilsin. Axı Rusiyanın rəhbərləri Azərbaycana gələndə şəhidlər xiyabanına gedirlər. Orada əklil qoyurlar. Bizim rəsmilər də Rusiyaya gedəndə eyni addımı atırlar deyə ekspert yekunlaşdırıb. Qarabağı və Zəngəzuru dirçəltmək üçün heç kimdən bir manat yardım yaxud da ki kredit almamışıq. Konkret nöqtəsi xəbər verir ki, bunu Prezident İlham Əliyev fevralın 18-də Coşqun Cəbrayılovu Bakı Şəhəri Nizami Rayon İcra Hakimiyyətinin başçısı
Elgin Həbibullayevi Bakı şəhəri Nərmanov rayon icra hakimiyyətinin başçısı və Elxan İbrahimovu Kürdəmir rayon icra hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul edərkən deyib. Bir sözlə, baxmayaraq ki, biz böyük uğurlara nail olmuşuq. Ölkə qarşısında problemlər kifayət qədər çoxdur və yerlərdəki bu problemlərin həlli böyük dərəcədə məmurlardan asılıdır.